Salam hörmətli dinləyicilər, bugün biz sizinlə dərsimizi kasına daxil və məxaric ordularına daxil eləməyi keçirik. Bu dərsimizdə mədaxil ordularına daxil edirik. Onun üçün sənəddə kasa mədaxil orduları. Kasa mədaxil orduları kasaya gələn pullardır. Yəni. Burada manat valyuta göstərilir. Mən manatla işləyəcəm. Ayın tarixini seçirik. Ayın 1-idir tutalım. Əgər biz arxaya yazmaq istəyiriksə nəsə. Amma standart olaraq bugün ayın içəsidir, onu göstərir. O da ki, bizim kompüterdə olan tarixdən söhbət gedir. Hesab nömrəsini yazırıq 71.1. Niyə 1, niyə 2? Mən sizə demişdim. Manatla isə 1, valyuta ilə isə 2. Təsirçi kim manat pul yəni kasaya qoydu, tam seçirəm, müdür olaraq seçirəm onu. Burada əsas göstərir. Seçici. Qalıb. Vəsaiti. Əlavə də burada onu şəxsiyyət vəsiqəsinin nömrəsini yaza bilərik və s. Nə qədər? 2000. 2000 manat. Enter vururam. Bu hissəyə fikir vermir. OK knopkasını vururam. Privacy document qoyuram bəli keçidçi. Həmin document burada düşdü bizə. Üstünə vurduqda açıb baxırıq və provod qasına gəlin baxaq. Debit 50.1, yəni daxil olub, kimdən anadan, mədaxil 71.1. Kim üçün yazırıq kasa mədaxili? Tarixi, bunu da göstərdim, tutalım ayın onu. Hesabı 62.1 62 nədir? Alıcıdır. Alıcı yəni kasır pul verir. Seçirik. Nursoft tutalım. Enter basam əsas müqavilə. Əldə edir. Burada yazdım satış pulu. Nə gərək? 2500. 2500. Çap forması sənədi çap eləmək üçündür. OK. Vurdum. Privacy bəli. Mədaxil alıcının borcundan artıqdır. Göstərir yəni. Diqqətinizə görə çox sağ olun. Gələn dərslərə görüşürüz.